sen cins attın dinlersen. Gözlerini aç, dişini temizler. Gelmeni değiş, vurdu eline al sen. Lideri seç, sen seç. Lideri seç, sen seç. Lideri seç. Gemseyle, nazile, gelirin dile çınara. Beni de gözle, hey! Budur gelir Azerbay. Tezden uyan seher, tezden uyan seher, bizimle uyan. Bak, buna göre bugün bizim konağımız stomatolog, implantolog, 3 sene cerrahı, tibelimler üzeri felsefe doktoru, en çok değerli hekimim, Katrin dünyalar kadar çok istediğim Hüseyin Hüseyinzade'de konağımız. Hoş gelmişsiniz doktor. Sabahınız hayır olsun. Sabahınız yeni verişiniz uğurlu olsun. Teşekkürler minnettarım. Her gün bize, insanlara, tamaşaçılara enerji vereceksiniz. Ona göre size teşekkür ederim. Pasiyentlerimiz enerjiyle bizim yanımıza gelenler, biz de daha inanla işleyelim. Ne güzel. Teşekkür ederim. Doktor, başlayalım. Normal şekilde her birimiz, biz sizinle dəfələrlə söhbət eləmişik təbii ki efir vasitəsilə. Və bugün də canlı yayım şəkildə istəyir ki, birbaşa olaraq tamaşaçılarımıza da bunu bildirək. Dişlərə qulluq ilk olaraq nədən başlamalıdır? Dişdə kariyesin yaranmaması üçün, hər hansı bir problemin, ağrıların yaranmaması üçün ilk olaraq sadə qulluq, primitiv qulluq dediyimiz nədir? Təbii ki, həkim müayinəsi və s. hamısı öz yerində olmalıdır. Lakin insan ilk öncə öz sağlamlığına fikir verməlidir. Hı hı. Öz övladlarının sağlamlığına fikir verməlidir. Bəzən bizə valideynə müraciət edir ki, doktor, o, övladımın 5 yaşı var, biz nə vaxtdan dişlərini yuya bilərik? Hı hı. Mən söyləyirəm ki, siz artıq 5 ildir gecikmişsiniz. Çünki ilk diş çıxan zamandan son dişimizə qədər biz dişlərimizi fırçalamalıyıq və düzgün qulluq eləməliyik. Ona görə ilk öncə ziyanlı qıda məhsullardır, qazlı içkilərdir, spirtli içkilərdir, energetik içkilərdir, İçkilər. Çox vüsat alıb, və rəngləndirici içkilərdir. Bunlardan biz demirəm tam uzaq olaq, qəbul etməyə, amma çalışdığımız qədər uzaq olmaq lazım və mütləq 6 aydan bir həkim müayinəsində olmaq lazımdır ki, hər hansı bir problem olanda öncədən qarşısını ala bilək. Belə bir fikir var ya Çınarə. Məsələn, çünki deyirlər ki, müxtəlif qazlı içkilər istər-istəməz dişin mina qatını zərər verə bilir və yaxud da ki, yona bilir. Həqiqətən bu düzdürmü? Bəli, bu təbii belədir. Aha. Hətta sanator müalicələrə gedir insanlar, bilirsiniz də. Orada qramıyla, dozasıyla, gündə neçə dəfə az bir şəkildə qəbul etməyi tövsiyə edirlər. Lakin bəzən bilmədən biz bir litr suyu bir saat içində içə bilərik, yəni qazlı suyu. Yəni bunlar təbii ki, nəinki ağız borusuna, diş borusuna, hətta qida borusuna və s. öz mənfi təsirini göstərə bilər. Ona görə bunlara nəzarət etmək lazımdır. Mən əslində Hüseyin doktorun qəbulunda olmuşam və ümumiyyətcə Hüseyin doktorun aurası çox yaxşıdır və sən də deyirəm ki, hər zaman o rəngli gedirsən həkim yanına, bəzən ax xalatda görsən, biraz çəkinirsən, vahimə basırıq. Qara xalatda işbirini görəsən. Yox, rəngli, qara yox. Rəngli, otağı da rənglidir. Ümumiyyətcə, bax, geyindiyi də, yəni, bu havası, aurası o qədər gözəldir ki, adam belə rahatlıqla gedir və etibar edir. Gəlin, onda Hüseyin doktordan çox danışmaq. Gəlin, bir onun haqqında hazırlamış bir sujet var ki, bu çarxı izləyək və sonra yenidən studiyamızdayıq. Hüseyin Hüseyinzadə, tibb elmləri üzrə fəlsəfə doktoru, ağız və üz-çənə cərrahı, estetik stomatolog, implantolog, New York Elmlər Akademiyasının həqiqi üzvü, Azərbaycan Tibb Universitetinin Normal Fiziologiya Kafedrasının professoru Şahin Hüseynovun övladıdır. Azərbaycan Tibb Universitetinin Stomatologiya Fakültəsini bitirib. Ağız və üz-çənə cərrahiyyəsi üzrə aspirantura pilləsində təhsil alıb. Tibb elmləri üzrə fəlsəfə doktoru, namizədlik dissertasiyasını müdafiə edərək 24 yaşında ən gənc fəlsəfə doktoru adını alıb. Bir metodik tövsiyə və bir səmərələşdirici təklifin müəllifidir. Müxtəlif illərdə Azərbaycan Tibb Universitetinin ağız və üz-çənə cərrahiyyəsi şöbəsində, üz və çənə cərrahi vəzifəsində, Türkiyənin İstanbul Cərrahpaşa Universitetinin paradontologiya şöbəsində və 19 Mayıs Universitetinin çənə üz cərrahiyyəsi şöbəsində çalışıb. Hal-hazırda prof klinikasında estetik stomatolog, implantolog vəzifəsində çalışır. O, həmçinin Azərbaycan İmplantologlar İctimai Birliyinin Regional İnkişaf Proqramının rəhbəri, Türkiyədə Ukrayna İmplantologlar Cəmiyyətinin üzvü, İmperio Akademiyasının Təşkilat Komitəsinin sədridir.
Bəli, doktorumuzu yaxından tanıdıq. Əslində doktorumuzu çox insanlar tanıyır. Çünki doktorumuz doğrudan da peşəkar, həm implant üzrə peşəkar bir doktordur və dişlərin də ağartması. Bu yaxınlarda mən doktoru, dostumuz var bizim Fövqi, bəli, idman müəllimimiz. Onu gördük ki, dişlərini necə tez bir müddətdə, bir 2 saat ərzində ağardı və o da çox razı qaldı. Və təşəkkür edirik ki, doktor, bax belə. Amma indi isə təqiq edin. Dediyimiz professional gigiyena proseduru nə şəkildə tətbiq olunur, doktor? Ümumiyyətlə, bu 6 aydan bir hər bir insan bu prosedurdan keçməlidir. Burada diş daş təmizliyidir, diş hərfləri təmizliyidir, xüsusi airflow cihaz vasitəsilə müəyyən təzyiq altında xüsusi bir dərman vasitəsidir ki, dişlərimizin üstündə olan hərfləri təmizləyir və dişlərimizin rəngini öz ana rənginə gətirir. Və biz bununla diş ət xəstəliklərinin qarşısını alırıq və gələcəkdə dişlərimizin laxlayıb düşməsinin önləyirik. Çünki diş daşları eyni zamanda yəni problemlər yarada bilir dişin gələcəkdə yerindən çıxmasına qədər. Bəli. Belə deyək də, böyük problemlərin yaranma səbəblərindən biri diş daşlarıdır. Yəni insanlar fikir vermirlər, ümumiyyətlə təmizləmirlər. Hətta praktikamızda olub ki, 50-60 yaşına çatmış bir insanın heç vaxt diş daşı təmizləmir. Yəni heç vaxt professional gigiyena olmuyor. Təbii diş ətləri qızartılı olur, ağızdan pis qoxular gəlir və dişlərdə laxlama baş verir. Yəni ən böyük səbəblərdən biri də odur. Və siqaret çəkən tütün məmulatları qəbul edən insanlarda bəzən diş ətində qanamalar olmur. Çünki nikotin belə deyək, xırda kapilləri tutaraq qanamanın qarşısına və pasiyentlər elə düşünürlər ki, mən siqareti tərk edəndən sonra dişlərimdə ciddi problemlər başlayır. Və deyirlər ki, sızlama var sanki dişdə. Yəni bu, yəni belə deyək, aldadıcı bir reaksiyadır. Mütləq hər kəs, hətta uşaqlar belə, biz uşaqlarda da professional təmizliklər aparırıq. Sadəcə uşaqlarda bu az rast gəlinir. Mütləq hər kəs 6 aydan bir diş daşları, diş hərfləri təmizlənməlidir ki, gələcəkdə biz dişlərimizi vaxtından tez itirməyək. Aydındır, doktor, bu biləli. Hə, çək də. Bək Hüseyin doktorunu çəkəsin, qoy, gəlin bir yandan. Ay qız, bu zenitdir və bu keçən əsrin əvvəllərinə aiddir. Yoxdur onun içində. Plyonka yoxdur. İlk dəfə fotoplyonka ilə işləyən fotoaparatdan patent aldığı gündür. Təsəvvür ki, ilk foto 8 saada çəkilmişdi. Yəni, çinarəyə saxlayırıq burada 8 saada ərzində şəkili çəkilir. Rəssamımız Xəzər ondan tez çəkər alın. Bəs, doktor, mən onu da istəyirəm. Bək, siz qəşən şəkil çəkirsiniz, mən bilirəm. Xəbərim var bu Hüseyin doktorun əl işlərindən. Mən istəyirəm ki, bir dənə bizim şəklimizi çəkəsiniz. Azərinə, mümkündür. Kiçici bir məlumat verim, daha sonra çəkəcəm. Gördüyünüz kimi burada hər növ fotoaparat var. Hətta ən qədim, belə deyək, zenit fotoaparat da var burada. Baxa bilərəm ona. Ümumiyyətlə, müasir stomatologiya, müasir diş həkimliyi fotosuz keçinmir. Aydı məsələ. Çünki, məsələn, öncələr pasiyent gələrdi, deyərdi ki, doktor, mən istəyirəm, mənim dişim aval formasında olsun və yaxud da dördgünc formasında olsun, üzümə uyğun formada olsun. Yəni, biz o fikirləri alardıq, biz diş texnikinə həmin fikirləri çatdırardıq. Ortada məlumat, belə deyək də, çatışmamazlıq olurdu və sonda nə biz istədiyimiz, nə pasiyent arzuladığı dişə tam sahib ola bilmirdi. Amma müasir stomatologiya artıq bütün dünya rəqəmsal sistemə keçdiyinə görə biz bütün pasiyentləri, yəni bizim klinikaya müraciət edənlər bilir, bütün pasiyentlər öncədən şəkilləri çəkilir, gülüş formaları, 45 dərəcə, 90 dərəcə bucaq altında ağızçı fotolar alınır və diş laboratoriyasına göndərilir. Yəni, dişlərin ölçüsü ilə birlikdə. Biz artıq diş texnikidə, həkimdə artıq üzün formasına uyğun dişləri hazırlayır və biz öncədən, yəni dişdə heç bir yonma, heç bir kəsim işi aparmadan sonda dişi necə olacaqsa onu ağız boşluğuna taxırıq və xəstə öz dişlərini görür. Ondan sonra razılıq və işə başlama prosesləri başlayır. Ümumiyyətlə, fotosuz heç bir işə başlamaq olmaz. Yəni, ən böyük yanlışlardan biridir müasir stomatologiya. Sizdə ən qədim zenitdir. Bizim zenitimizi necə bəyəndiniz mi? Çox gözəl. Bunu bizim ümumiyyətlə proqramımız ki, başlayanda artıq anonsumuz səsləndi, proqramın girişi səsləndi. Onu hazırlayan bizim aranjmançı dostumuz var, Namiq Zeynalov. Ona təşəkkürümüzü bildirir və bu fotoaparat da ona məxsusdur. Namiq, çox sağ ol. Təşəkkürlər, minnətdarıq. Şəklimizi çəkirsiniz, doktor. Bu makro obyektivdir. Bu nəsə belə fərqli bir fotoaparatdır. Bu ring flash deyirlər, yəni dairəvi işıq deyirlər.
Bu sırf cərrahi əməliyyatlar üçündür, rəngləri çox işıqlı vermir və bu xırda bir nöqtəni götürmək üçün, böyük portret üçündür, hər hansı bir gülüşü və yaxud da ağız boşluğunda olan belə deyə, implantı və yaxud da karesi çəkmək üçün çox yaxından bir şeydir. Amma deyək ki, bugünləri qaydaları poza bilərik. Yəni, ümumiyyətlə, mən iş prinsipini göstərdim. Pasiyent gəldi, üzbəz portret fotosunu çəkdi. Məsələn, Azərbaycan böyük bir gülüş alım istəyəm. Azərbaycan deyək, maşallah, dişləri əladır. Maşallah, maşallah, öz dişləri. Gözüm deyməsin. Bu şəkildə bir şəkildə artıq. Və ağız boşluğunu, biz artıq nəinki güzgü ilə problemi tapırıq, həm də monitora keçirərək, böyük monitorda daha yaxına verərək, hansı dişlərdə, hansı çaşınmamazlıqlar, rəng dəyişikliyi varsa, biz şəkil vasitəsilə görürük. Ümumiyyətlə, şəkilsiz heç bir addım atmırıq. Atmırıq. Mən o şəkili mütləq axşam paylaşacağım Instagram səhifəmdə. Baxın da şəkili görməliyiniz düşünürsünüz. Mütələsiniz, nə olur? Burada məsafəmiz uzaq olduğuna görə paylaşacağım. Biraz şəkilimiz qara çıxdı, çünki biz onu tam yaxın məsafədən çəkməliyik və əməliyyat vaxtıdır. Bu mən deyiləm. Elə bildim sən sevinirdin bir anlıq. Sən pis olanı paylaşacaqsan, mən elə başa düşürəm. Aydındır. Bu arada söhbətimiz davam edir. Qonağımız implantolog, üçənə cərrahı stomatolog, bizim dəyərli həkimimiz Hüseyin Hüseynzadədir. Suallarımız var, təbii ki, suallarımız da ünvanlayacaq dəyərli doktorumuza. Aha, mən deyirəm ki, bir dənə xəzlərə deyim, çünki bilirik ki, xüsusən də uşaqlarda da bu olur, əyri dişlər. Bəzən olur, əyri dişlər böyüklərdə də olur və bu problem yaşadır. Ümumiyyətcə, bu əyri dişlərin müalicəsi necə aparılır, doktor? Əyri dişlər dedikdə, yəni diş sırası qüsurlarıdır. Bəli. Diş sırasında dişlər düzgün dayanmır, əyri bir-birinin üzərinə çıxır və s. Yəni, bu müasir dövrümüzdə daha çox rast gəlir. Çünki müasir qidalar daha yumuşaqdır, daha səhtliyi az olan qidalardır. Ona görə diş sırasında artıq əyriliklər baş verir. Ona görə bunu uşaq vaxtından, yəni öz normal vaxtından bunun qarşısını almaq lazımdır. Nəyə görə? Çünki dişlər əyri olan zaman istərsiniz özünə biz qida qəbul edən zaman bizim dişlərimiz mexaniki təmizlənir. Yəni biz yemək yedikcə dişimiz həm də təmizlənir. Amma əyri olanda bu təmizlik artıq pozulur. Bu mexanizm pozulmağa başlayır və dişlərimiz daha çox əf yığmağa, daş yığmağa meyilli olur və diş əti xəstəlikləri və sonrakı fəsadlar özü bildiyiniz. Qəribə bir fikir var, bax bilmirəm indi sən nə dərəcədə mənə razı olacaqsan yoxsa yox, amma doktor inanıram ki, razı olacaq. Məsələn üçün, Avropada, Amerikada artıq məktəb yaşlarından və yaxud ki, aşağı yaşlardan uşaqlara brekitlər taxılır. Ki, dişləri səliqəli formada qalsın. Bizdə bir o dərəcədə bu çox bəyənilir, amma son zaman təbii ki, müxtəlif qarşıda və ya şəffaf brekitlər var. Brekitlər həqiqətən də vacibdir ümumiyyətdə. Bəli, vacibdir. Çünki diş sırası qüsuru nəinki görünüş baxımından, həm də gizgah çənə oynağı deyilən bir oynaq var ki, orqanizmdə necə dirsəyimizdə, dizimizdə oynaq açılır, bağlanırsa, eləcə də çənəmizdə var. Yəni, çox, bizi izləyən tamaşaçı mən bilən ki, bir çoxlarında hətta ağzı açıb bağlayan zaman səslər eşidir və yaxud da ağız açma məhdudiyyəti olur. Yəni, diş sırası qüsurları olan zaman bizim gizgah çənə oynağımıza yüklənmələr, əlavə yüklənmələr və stres düşür. Ona görə gələcəkdə biz həmin oynaqla bağlı problemlər də yaşaya bilərik. Dediyiniz ki, xarici ölkələrdə bəs belə işlər maariflənməklə gedir. Məsələn, 10 il əvvəl breket həm Azərbaycanda zəif inkişaf eləmişdi, həm də ki, insana bu haqda az maariflənmişdi. Necə ki, implantologiya haqqında mənfi fikirlər vardı, eləcə də breketlər haqqında mənfi fikirlər vardı və yaxud da komplekslər vardı ki, mən taxılmıyam. İndi artıq insanlar özləri sərbəst, yəni öz həyatına gedir və biz, məsələn, televiziya işçilərindən işləyirik. Mütəmadi insanlarla, ünsiyyətdə olan insanlar üçün şəffaf breketlər var, ümumiyyətlə, kappalar var ki, müəyyən saat taxırlar, lazım olan zaman çıxardırlar. Yəni, heç kimdə bilmir ki, onların diş sırasında qüsurlar və müalicə gelir. Aydındır. İmplantlardan danışdıqsa, doktor, mən bir özüm implant elətdim üçün, sizə o səfərdə söylədim. Çox zaman düşünürlər ki, implant incidir. İnanın ki, diş çəkdirmək ondan çox ağrıldı. İndi tip sayəsi o qədər inkişaf edib ki, implant tam ağrısız televizoru izləyə-izləyə doktor tez bir zamanda hətta bir gündə bir neçə dənə implant qoymaq olur. Mən bir gündə iki dənə implant elətdirdim. Və istəyirəm, biraz implantlardan danışaq. Ümumiyyətcə, neçə yaşından olar, ümumiyyətcə, ziyanı var. Hansı hallarda siz implanta üstünlük verirsiniz? Yəni, müasir dövrümüzdə implant ən gözəl çıxış yoldur. Yəni, çatışmayan dişlərimizin bərpası üçün implant ən gözəl çıxış vasitəsidir. Ümumiyyətlə, implantologiya 1950-ci illərdən inkişaf dövrünə başlayıb, Amerika Birləşmiş Ştatlarında. Azərbaycanda isə 2000-ci illərdən sonra bu vüsət alıb, bu inkişaf.
müasir günümüzdə dünyanın ən son avadanlıqları artıq klinikamızda var və ən son implantlar, ən bahalı belə deyə, ən müasir implantlar hamısı biz gündəlik praktikamızda istifadə edirik. Nəyə görə implant etdirmək lazımdır? Nəyə görə? Məsələn, hər hansı bir dişimizi çəkdirmişik, bəzən uşaq stomatologiyası əfsar olsun ki, Azərbaycanda yaxşı inkişaf eləməmişdi. Yəni, dişlərdə süd dişi bilib, daimi dişi çəkiblər uşaqlarda və s. Ona görə çox insanlarda biz müayinə edirik, aşağı 6-cı dişləri olmur çox insanlarda. Və bu boşluğu mütləq bərpa eləmək lazımdır. Biz bərpa eləməsək, dişlər başlayacaq əyilməyə, antagonist dişlər, yəni üst dişlər və yaxud alt dişlər uzanmağa başlayacaq və bizim həmin nahiyədə diş sıramız tam pozulacaq. Və nəinki estetik, hətta funksional, yəni yemək problemimiz də yaşanacaq. Ona görə biz o boşluğu mütləq düzəltməliyik. İlk olaraq süd dişlərindən başlamalıyıq əslində uşaqlarla. Bəli, yəni ki, məsələn, dünən mənə Instagramda bir pasiyent yazıb ki, doktor, süd dişlərini müalicə edirlər. Yəni bu, onun üçün çox maraqlı gəlib ki, yəni süd dişlərini müalicə edirlər. Əlbəttə ki, süd dişləri hər birindən çıxma, ağza çıxma və ağızdan xaric olma vaxtı var. Ondan əvvəl biz eləsək, sonra çıxan diş artıq öz yerinə çıxa bilməyəcək, çünki qonşu dişlər sıxılacaq. Və yaxud da geç çəksək həmin dişi, daimi diş çıxa bilməyəcək və orada retensiyon halda çənə sümünün içində qalacaq. Bəzi pasiyentlər var, 25-30 yaşı var, ağzında hələ də süd dişi var, xəbəri yoxdur ki, bu süd dişidir. Və rəngin eləyirik, görürük ki, çənə sümünün içində bunun daimi dişi qalıb orada çıxa bilmir. Yəni, bu cür fəsadlar var. Ona görə ümumiyyətlə, diaqnostika düzgün olmalıdır. Əgər biz 6 aydan bir həkim müayinəsinə etsək, bütün ağız boşluğumuzda, çənə sistemimizdə olan problemləri biz aşkar eləyə biləcəyik. İmplanta gəlin, diş çəkilib artıq, biz o boşluğu mütləq doldurmalıyıq, düzətməliyik. Öncələr nə edirlər? Dişlərin sinirini çıxarırlar, o boşluqdan əvvəlki və sonraki və yonub qapaq edirlər. Biz nə etirdik? Olmayan diş 1, qonşu dişlər 2, 3 dişimizi itirdik. Çünki istərsən dişin siniri çıxır, onun qidalanması pozulur, nə dərəcədə çıxılır siniri, o hələ sual altındadır. Qapaqlar nə dərəcədə düzəlir, onun keyfiyyəti və s. Ona görə biz artıq 3 dişimizi itirdik. 5 ildən sonra həmin nahiyyədə nəinki bir, artıq 3 dişimiz olmayacaq. Amma biz heç bir dişə toxunmuruq, yonmuruq, heç bir siniri çıxmır. Boşluğa implant edirik və üzərinə qapaq düzəldərək tam ana dişi kimi istifadə edirik. Yəni, bir sözdən deyə bilərik ki, dəyərli tamaşaçılarımız, sadəcə olaraq, əgər dişinizdə hər hansı bir problem varsa, rahat şəkildə Hüseyin doktora müraciət edə bilərsiniz. Əgər görürsünüz ki, təcili getməlisiniz, vaxtınız yoxdur və yaxud da gecikirsiniz, o zaman bizim dəyərli dostumuz var. Güvən taksi, bəli, 1188 güvən taksiyə müraciət edə bilərsiniz. Qiymətlər çox mükəmməldir, bax, sənə onu diqqətinə çatdırıram. Mən onu deyim ki... Çox rahat şeydir, güvənli şəkildə istədiyin ünvana çatdırıram. Bəli. Bugün də mənə təsəvvür edir ki, bir 40 kilometr uzaqdan gətirib çatdırıblar bura. 1188-dən gəlmişəm. 1188 haqqında mən danışım, çünki onun reklamda çəkildiyimə görə, ondan da əlavə tez-tez müraciət etdiyimə görə, Azərbaycan doğrudan da çox özəldir, 1188. Bilirik ki, çünki taksi şirkətləri çoxdur, amma burada taksi ilə gedərkən həm Wi-Fi var. Həm güləriz personal var, həm tez bir zamanda çatırsınız və ən özəlliyi də odur ki, xoşum gəlir, zəng vursunuz 1188-ə, sizə zənglərinizi cavab vermir və yenidən özləri sizə qayıdıb, sizə zəng edib, olduğunuz məkana gəlib tez bir zamanda sizi aparır. Şarxa keçmədən öncə istəyirəm ki, mən doktorumuzla artıq yavaş-yavaş, sağ olaşa. Doktor, çox dərin təşəkkürümüzü bildirirəm ki, bugün bizim dəvətimizi qəbul elədiniz, gəldiniz. Həm tamaşaçılarımıza, həm də o cümlədən bizi də bir daha maarifləndirmiş olsun. Əslində, hər bir şeyin kökündə də bax budur. Minnətdarıq sizə. Tamaşaçılarımıza sağ ol deyirəm. Hər zaman ağız boşluğu sağlamlığa fikir versinlər. Çünki sağlamlıq ağızdan, dişlərdən başlar və hər yaşda sağlam gülümsəməyi bacarmaq lazımdır. Bəli, sağlam gülümsəməyi bacarmaq lazımdır. Yenə bir daha diqqətinizə çatdırıram ki, əgər dişiniz ağrıysa, Hüseyin doktora müraciət edir ki, dişin ağrıyı çək qutar. Əgər artıq implantı da var. Yoxdur, diş əvəzində implantı da qoyarıq.